Hər vaxtınız xeyir. Amerikan səsi efirində Fərid Ordiyev günün əsas xəbərləri. Blinken ABŞ sanksiyaları ləğv etməyəcək və əfqanları yardımla təmin edəcək. Şimali Koreya yeni raketlərini sınaqdan keçirib. Avropa İttifaqı az gəlirli ölkələrə vaksin yardımı göndərir. İndi isə daha ətraflı. ABŞ Taliban əleyhinə mövcud sanksiyaları ləğv etməyəcəyini, lakin ehtiyacı olan Əfqanistanlara humanitar yardımı təmin edəcəyini bildirir. BMT hazırda ölkədəki şəraiti yaxınlaşmaqda olan böhran olaraq xarakterizə edir. Dövlət katibi Anthony Blinken çərşənbə axşamı BMT və digər qeyri-hökumət təşkilatları vasitəsilə Əfqanistan xalqına humanitar yardımı davam etdirəcəyini vəd edib. Bundan bir gün əvvəl isə ABŞ Əfqanistana 64 milyon dollarlıq yeni humanitar yardım göstərilmə ehtimalı olduğunu bildirmişdi. ABŞ-ın baş diplomatı Senatın Xarici Əlaqələr Komitəsi qarşısında keçirilən dinləmələr əsnasında Amerika qoşunlarının Əfqanistandan çıxarılması ilə əlaqədar qanunvericilərin çətin sualları ilə üzləşib. Bundan bir gün əvvəl isə o nümayəndələr palatasının Xarici Əlaqələr Komitəsində ifadə verib. Çərşənbə axşamı 3 saata yaxın davam edən dinləmə zamanı Blinken əlavə maliyyənin sağlamlıq və qidalanma ilə bağlı vacib ehtiyacları qarşılayacağını bildirib. O, həmçinin bu yardımın qadınların qorunması problemlərini həll etmək, eləcə də xüsusilə qızlar və azlıqlar da daxil olmaqla uşaqların məktəbə qayıtmağına kömək edəcəyini bildirib. ABŞ-ın Talibanı yan keçərək birbaşa Əfqanistan xalqına paylayacağı bu yardımı ilə birlikdə bu büdcə ilində etdiyi ümumi yardımın dəyəri 330 milyon dollara çatır. Şimali Koreya çərşənbə axşamı 2 qısa mənzilli ballistik raket sınaqdan keçirib. Bu, bir həftədən daha az müddətdə həyata keçirilmiş ikinci sınaqdır və ABŞ-a qarşı diplomatik təzyiqi artırmaq üçün cəhd hesab edilir. Sınaqları izləyən Cənubi Koreya ordusu raketlərin Şimali Koreyanın şərq sahillərində dənizə düşmədən əvvəl təxminən 60 kilometr yüksəkliyə çataraq 800 kilometr yol qət etdiklərini bildirir. Yaponiya Müdafiə Nazirliyi raketlərin Yaponiyanın hava hüzəsinə daxil olmadığını və Yaponiyanın müstəsna iqtisadi zonasının xaricinə düşdüyünü xəbər verib. ABŞ ordusunun Hind Sakit Okean Komandanlığı yaydığı açıqlamasında bildirilib ki, bu sınaq Şimali Koreyanın qanunsuz silah proqramının sabitliyi pozan təsirini vurğuluyor. Sınaq zamanı hansı növ raketlərdən istifadə etdiyi barədə dəqiq məlumat yoxdur. Şimali Koreya 2019-cu ildən bəri bir neçə növ yeni, qısa mənzilli ballistik raket sınaqdan keçirib. Bu sınaq Şimali Koreyanın 2 gün əvvəl yeni uzun mənzilli qanadlı raketini sınaqdan keçirdiyini iddia etməsindən sonraya təsadüf edib. Bu, eləcə də son 6 ayda Pxenyanın həyata keçirdiyi ilk məlum raket sınağı idi. Bu arada keçən ayın sonunda BMT-nin Beynəlxalq Atom Enerjisi Agentliyi Şimali Koreyanın yaxın zamanlarda Yongbyon nüvə mərkəzində plutonium istehsal edən reaktorunun yenidən işə salındığını xəbər verib. Avropa İttifaqı 2022-ci ilin ortalarına qədər az gəlirli ölkələrə 200 milyon dozada COVID-19 peyvəndi bağışlayacağını vəd edib. Avropa Komissiyasının sədri Ursula von der Leyen bunu çərşənbə günü Fransanın Strasbourg şəhərində Avropa Parlamenti qarşısında Avropa İttifaqının vəziyyəti mövzusunda illi çıxışı zamanı deyib. Von der Leyen Avropa İttifaqının planlaşdırdığı 200 milyon dozanın daha öncə həmrəyliyə və qlobal sağlamlığa sərmayə olaraq xarakterizə etdiyi 250 milyon dozaya əlavə olunduğunu bildirib. O, bütün qlobal COVID-19 peyvəndi dozalarının 1%-dən azının aşağı və orta gəlirli ölkələrdə tətbiq edildiyini və bunun ədalətsizliyi olduğunu deyib. Gəlin bunun peyvənd edilməyənlərin pandemiyasına çevrilməməsi üçün əlimizdən gələn hər şey edək deyə o Avropa İttifaqının qanunvericilərinə müraciət edib. Bu arada ABŞ hərbi qüvvələrinin rəsmiləri hərbiçilərin hamısının məcburi peyvənd edilməsi barədə əmr verib. Çərşənbə günü rəsmilər hərbi qulluqda olan bütün əsgərlərin dekabrın 15-nə ehtiyatda olan və Milli Qvardiya əsgərlərinin isə 2022-ci ilin iyulun 30-una qədər COVID-19 əleyhinə tam peyvənd olunacaqlarını gözlənildiyini bildirib. Dünyaya baxış proqramını izləyirsiniz. Azərbaycanda son sutkada koronavirusa 2064 yeni yoluxma faktı qeydə alınıb. 3831 nəfər müalicən olaraq sağalıb. 28 nəfər isə vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat verib. Bugünə qədər vurulan vaksinlərin ümumi sayı 7 milyondan çoxdur.
Vaksin vurdurmaq istəyənlərin sayı çox olsa da, poliklinikalardakı vəziyyət heç də ürəkaçan deyil. Ətraflı növbəti sürətimizdə. Sentyabrın 1-dən etibarən iri ticarət mərkəzlərinə, mehmanxanalara, kafelərə, restoranlara və digər ictimai iaşə obyektlərinə giriş üçün vətəndaşlardan mütləq qaydada COVID-19 pasportu tələb olunur. Azərbaycanda COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndlənmə prosesi davam edir. Poliklinikalarda qapının üzərinə randevu götürün yazılır, lakin buna baxmayaraq yenə də növbələr yaranır. Vaksin vurdurmaq üçün gələnlər poliklinikanın qarşısında canlı növbəyə də yazılırlar. Beləliklə 400-500-ə qədər növbələr yazılır və sıxlıq yaranmağa başlayır. Saat 7-nin yarısından burdayım. İş adam, yaxşı ki biz iş adamları deyirik, iş adamları işdən çıxıb gəlir bura. Demək bizim vaxtımız boş gedir. Bizim hər dəqiqəmiz qızıldır bir dəqiqə. Biz nə etməliyik? İynəmizi vurdurmalıyıq. Bir iynədən ötürü dayanmışıq. Bəs bizə qiymət verən yoxdur. Sərhədçilərdən adımızı yazıblar növbədir. Amma növbəyə də heç baxan yoxdur. Xəstəxana, kompüter xarab olub, işlər dayanıb. Biz nə etməliyik? Çağıralar, deyərlər gəlin. Yoxsa belə olmaz. Vallah. Ancaq cəmaatı danışdırmaqla cəmaat yazdıq, mən indi çatmışam, nə deyim? Amma deməyim o ki, oradakılar onlayn götürübsən, saatını, vaxtını deyibsən, elə çağırın bir-bir siyahıyla cəmaat görsün, belə də külət olmaz. Vətəndaşlar deyir ki, tibb məntəqələrinin dəhlizi başdan ayağa yoluxma mənbəyidir. Səhiyyə Nazirliyi də poliklinikalarda vaksin növbəsi zamanı yaşanan sıxlıqlara münasibət bildirib. Nazirliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı Günay Quluzadə bildirib ki, növbə tənzimləmək tibb işçilərinin öhdəliyi deyil. İndi gəlmişəm, 329-cu adamam. İndi bunu, bu xəstəlik varsa, bunu vurdurmaq lazımdır. Biz alqışlayırıq. Ancaq bir problem var ki, çox cəmaatı incidirlər içəridə. İynə vuran azdır, kompüterə yazan qeyd eləyənlər azdır, ya deyirlər dondu. Belə uçuruq yaratmasınlar. Çünki istidir, allergiyası olan var, şəkəri olan var, hər cür xəstəliyi olan insanlar var da. Bir dənə uçuruq olmasın, başqa bir problem yoxdur. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən oktyabrın 1-dən etibarən isə yalnız hər iki vaksin dozasını qəbul etmiş şəxslər iri ticarət mərkəzlərinin, mehmanxanaların, kafelərin, restoranların və digər ictimai yaşə obyektlərinin xidmətlərindən yararlana biləcəklər. Açıq havada fəaliyyət göstərən restoran və kafelərə giriş üçün vətəndaşlardan COVID pasportu və ya immunitet sertifikatı tələb olunmur. İctimai nəqliyyatda isə COVID-19 pasportu ilə bağlı hər hansı bir məhdudiyyət yoxdur. Sərnişinlərdən yalnız tibbi maskadan istifadə etmək tələb edilir. Türkan Bəşir, Amerikanın səsi üçün. Və sonda, Cannes Kinofestivalının tənqid həftəsindən düşən ilk Azərbaycan filmi olan Axşama Doğru sentyabrın 14-də kino evində nümayiş etdirilib və daha sonra filmin rejissoru tamaşaçıların suallarını cavablandırıb. Sentyabrın 14-də kino evində 2 Teymurun film gecəsi adı altında Teymur Hacıyevin Axşama Doğru Teymur Gəmbərovun da debüt filmi olan Quxuroba nümayiş olunub. Alo. Qardaş, deyirəm Bakıdan zəng edirəm. Bu dedilər təcili paltar gətirməliyəm bu sara, o Quxuroba kəndidir, nədir? Nümayişdən sonra hər iki müəllif auditoriya qarşısına çıxaraq nümayiş olunan filmləri müzakirə ediblər. Qeyd edək ki, Teymur Hacıyevin Axşama Doğru filmi Cannes Festivalının ən köhnə paralel proqramı olan Tənqid Həftəsinə düşən İlk Azərbaycan filmidir. Proqramın məqsədi dünya kinosunda yeni adlar kəşf etmək və karyeralarının ilk mərhələsində onları dəstəkləməkdir. Bu 60 illik artıq proqramda ilk dəfə Azərbaycandan film olub. Və ümumiyyətlə deyə bilərəm ki, mənim üçün bu çox qürur edici bir məsələ idi. Halbuki, təbii ki, biz müstəqil kino, yəni ki, rejissorları olaraq başa düşürük ki, bizim məhdudiyyətimiz də çoxdur. Məhdudiyyətimiz çoxdan maliyyə cəhətdən, başqa cəhətdən, amma bu məhdudiyyətlər paradoksal olaraq həm də yaradıcılığımıza da kömək eləyir. Çünki sən bu böyük məsuliyyətlərdən, böyük maliyyədən asıl olmayanda da ya da hansısa böyük aktyorlardan belə sən özün daha çevik, daha yaradıcı ola bilərsən. Ona görə də mən deyə bilərəm ki, müstəqil rejissor olmağın ya da Azərbaycanın rejissor olmağın həm mənfi, həm müsbət tərəfləri var. Mənfisi bəllidir ki, industriyanın, sənayenin, kino sənayesinin olmaması, kinoteatrların bağlı olması və s. və yaxud bəlli problemlərdir. Amma müsbət tərəfi də odur ki, ölkə hələ qərb üçün ələlxüsus tanınmamışdır. Əsas da, belə demək olarsa, mədəniyyət, vizual mədəniyyət tərəfindən. Çünki kinolar az çıxır, ildə bir kino
2 ildə bir kino çıxır. Ona görə də bu bir biraz bizə müsbət tərəf də var. Yəni ki, bu müsbət oynayır bizim üçün, çünki onlara maraqlıdır. Yəni az çox fərqli bir iş qoyanda ortalığa, o daha çox qəbul olunur Avropalılar tərəfindən. Titanikin tezə vaxtları idi, tezə çıxmışdı. Axşama doğru filmi şəhər kənarına ailə ziyafətinə gedən cütlükdən bəhs edir. Gündəlik, məişət məsələləri ilə bağlı cütlük arasında yaranan fikir ayrılığı gözlənilməz məqamlara səbəb olub. Bu səbəbdən qəhrəmanlardan biri çətin, amma öncədən təxmin olunan vəziyyətə düşüb. Temur Acıyev hesab edir ki, Azərbaycandakı mövcud film sənayesi dünya miqyası ilə müqayisədə çox geridə qalıb. Ona görə də yerli rejissorlar minimal imkanlarla olsa da filmlər ərsəyə gətirərək beynəlxalq arenaya çıxmalıdırlar. İnsan yaratmaq istəyəndə, yəni ki, bu ondan artıq ondan asılı olmayan bir məsələdir. Yəni bu nəsə çıxır səndən də, bu bir enerjidir ya da nəsə bir gəlir sənə, sən onu bir forma salıb çıxardırsan. Kimdəsə bu şeir ola bilər, kimdəsə kitab və s. və ilaxır da, məsələn, musiqi yazanlar var. Bizdə kino olduğuna görə bu biraz daha bahalı, daha mürəkkəb, daha ağır bir işdir. Çünki çox böyük bir kütlə insanla bunu işləməlisən də, həm əvvəlcədən, sonra onu çəkəndə, montajı və s. və ilaxır. Amma belə bir maraqlı bir şey var ki, bu həqiqətən olmalıdırsa, istər-istəməz oradan-buradan köməklər gəlir. Dost, tanır, qohumlar, özün, başqa hansısa bir mənbələrdən bu həm maliyyələşdirmə, həm insanlar hansı ki sənə kömək eləyir, həm də xaricdən belə. Başqa yaradıcı insanlar bunu duyub, gəlirlər köməyə. Məsələn, mənim operatorum gəlirdi, pulsuz işləyirdi, aylarla qalırdı burada. Bu filmdə yox, başqa filmdə. Bu filmdə də gəldi, canla başlan işlədi. Və s. və ilaxır. Yəni ki, bu varsa əgər hansısa bir enerji gəlirsə, o enerji ətrafında nəsə toplamağa başlayır. Bu da əsas məsələ. Amma problemlərdən başlasaq danışmağa artıq səhərə kimi oturub danışacağıq. Onu da hamı bilir və o əslində müzakirə teması mənim üçün sərfəli deyil. Nə mənada? Bu çox vacib bir məsələ. Ona görə ki, yox ki, mən qorxuram, deyim ki, problemlər var belə elə. Mən dəfələrlə müsabiqələrdə də, internetdə də ondan yazmışıq. Məqalələr də var, ona baxa bilərsiniz. Sadəcə olaraq bu enerji israfıdır. Yəni mən o vaxtı ki, cəmaat sərf edir bu qaya ilə mübarizədə fənaya gedir. Mən onu tapıb başqa cürə öz üslubumda nəsə eləyə bilərəm, yarada bilərəm. Bugün dünyaya baxışı ilə çatdıracaqlarımız bu qədər. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.